Bəzilər məsələn soruşanda ki, axirət nədir? Axirət əslində bu dünyada hər bir insanın, şuurlu insanın arzuladığı şeydir. Necə? Məsələn, bu dünyada insan 3 dənə şeyi arzulayır. Vəzifəsindən, yaşından, cinsindən, asılı olmadan. Elə bir insan tapa bilməzsən ki, bu 3 arzuna yaşamasın. Yəni, hər kəsin arzusu deyə bu. Hətta əlacları olsa bütün dünyanı buna görə həlak edənlər. Tək ki, bu məqsədə çatsınlar. Birincisi, ölümsüzlük. Hansı insan bu dünyada ölüm istəyir? Heç kəs. İkincisi, qocalmamaq. Hansı cavan qocalmağa istəyir? Heç kəs. Üçüncüsü də ki, rahat həyat. Kim əziyyət istəyir? Heç kəs. Deməli, sən cənnəti istəyirsən də. Cənnət budur. Ölümsüzlük, qocalmama, rahat həyat.